ABŞ-də keçiriləcək prezident seçkilərindən sonra Washington Kiyevə dəstəyi dayandırsa, bu Ukrayna üçün çox çətin olacaq. Bunu Ukrayna prezidenti Volodymyr Zelenski Times of India qəzetinin müsahibəsində deyib. ABŞ-nin siyasətindən çox şey asılıdır. Mənə elə gəlir ki, hər şeyin ABŞ seçkilərindən asılı olduğunu söyləmək çox dərin təhlil deyil. Ukraynada müharibənin başlanması və millətimizin müqavimət göstərməsi ABŞ-də daxil olmaqla müttəfiqlərin dəstəyi olmadan baş verir, o bildirib. Zelenskinin sözlərinə görə, hazırda ABŞ-nin yeni prezidentinin kim olacağını söyləmək çətindir. Zelenski həmçinin etiraf edib ki, əgər ABŞ-nin siyasəti dəyişərsə və Washington Ukraynanı dəstəkləmədiyini söyləyərsə, Ukrayna üçün çox çətin olacaq. Amma bu siyasət tamamilə dəyişərsə, o zaman bununla bağlı nə edəcəyimizi düşünəcəyik, o bildirib. Qeyd edək ki, ABŞ-də prezident seçkiləri noyabrın 5-də keçiriləcək.